Oldu mu? Hı. Algoritmde kitabıdan səhv etmişsiniz. Algoritmde belə bir sual var. Dedi ki, bu şərt nə vaxt dayanır? Gəlin baxaq. İ bərabərdir 1. Düzdür. İ'nin qiyməti geldi oldu bura. Demək J bərabərdir 1 oldu. Ekrana diqqətlə baxın. Fikriniz ekranda olsun. 1. Düzdür. Sonra dedi ki, J kiçidir. Bərabərdir. Nədən? İ'nin qiyməti 1'dir axı. 1'dən. Düzdür. E. Nə? J. Plus. Yox. J minus minus. Düzdür. Belə demişsiniz. Doğru da mı? J minus minus. Doğrudur. J minus. Bəli. İndi sual. Bu dövr nə vaxta qədər davam edir? Buranın cavabı true olana qədər. Düzdür. Yəni verilən bu şərt true olana qədər. Düzdür. İndi sual. Birdən başlayır. J bərabərdir 1. Düzdür. Bura baxın. J bərabərdir 1. J kiçik bərabərdir 1'dən. True'dur, false'dur. J kiçik bərabərdir birdən. True. True. Düzdür. True. Okey. Ve sonra deyir ki, J-ni azalt. J azalanda nə olacaq? Bunda sıfır. Sonra gələcək turudur mu bu? Sıfır olanda Hayır. J. Bu turu olacaq, false olacaq. False. Niyə false olsun ki? Kim dedi onu? Sıfır kiçik bərabər. J-nin qiymətinə sıfır gəldi. Burada bir... True, Aha, true, true. Sonra true olduğu için icra olundu. Gəldi J-ni bir dənə də azalttı. J neçə oldu? true. Menfi bir. Mənfi 1. Mənfi 1 buraya yazılır. Kiçik bərabərdir 1. True'du, false'du. True. True. Demek sonra mənfi 2 olacak. Mənfi 2 bura Ona gəldi. göre J'ni değişmeliyim ben. O J'ni J siz büyük değişirsiniz olma. zaten. Zaten J'ni değişirsiniz. Ama J həmişə sıfırdan uzaqlaşır. Sıfırdan uzaqlaşdığına göre ne baş verir? Avtomatik olarak bu cevap sonsuzluğa kadar true olur. Ona göre siz burada true, belə deyim, sonsuzluğu almışsınız. Başa düştüm. Belli olmalıdır. Yox, obje tapmaca tapmaq kimi olur. Ona göre ne inirik? İndi mən ekranı paylaşıram, yazıram. Siz baxırsınız. Bakayım. Aha. Keçirik. İstədiyim nədir? Bu formada element düzmək. Düzdür. Doğrudur mu? Aha. Buranı Bəli. alıram komenti. Bu dəfə buranı alıram komenti yenə. Bir sən aldım komenti. Okey. İndi nə edirik? Bu arada burada nəyi səhv yazmışam. Niyə belə? Ha, buna görə çox böyük. Deməli, gəlirik bura. Bir dənə yenə for qururuq. Deməli, mənim hər dəfə, n dəfə for-a ehtiyacım var. Düzdür. For int i bərabərdir. Tutaq kələki birdən başlasın. Ehtiyac olarsa dəyişərik. I kiçikdir, bərabərdir. N-lə. Daha doğrusu burada bu dəfə sıfırdan başladı. Ha? Sıfırdan. I kiçikdir, bərabərdir. Nədən? In. N-lə. I kiçikdir, N-lə. I plus plus. I plus plus. Okey. Başladıq. Her defa alt sətrə keçmək için demeli bir tane de for'a ihtiyacım var. Düzdür. Bu defa da int. Bu defa j yazıram. Bərabərdir. Hele ki j'ni saxlayıram. J. Burada belə bir şey eləyirəm. Bu defa 7'den başlamalıdır. Düzdür. Doğru mu? Onda mən yazıram j nədir? Kiçik bərabərdir. Deməli bu defa 7'den. Onda in olur da. Necə? In. J n-dən başlayır. El ora geldi. İşte, tələsməyin. J bərabərdir n-dən. Okey. In. Aha. J n. J beraber. Böyük. J. İ. Sıfırdan. Doğrudur. Niye? J, J. J böyüktür sıfırdan. J plus plus. J minus minus. İndi belə bir algoritm yazırıq.
Yazırıq saat nə ulduz. Birinci bu görə bizə nə qaytarır? Okey. Və burada da yazırıq saat belə boşluq. Bu print olur. Print line olur, print olur. Run eləyirəm. Çıxmayacaq nəticə. Amma məsələ nədir? Kvadrat çıxdı. Düzdür? Doğrudur. Bəli. Amma indi biz birazdan indi onu düzəldəcəyik. Burada yazıram ki, J böyükdür. Nədən? İ'dən. Bir dənə bunu i eləyirəm. Görək nə qaytardı bizə. Run eləyirəm. 7 yazıram. İşlədi mi? Bəli. Aydındır. Neynədim? 7-dən başladım bu dəfə. İ'nin qiyməti 0-dır. Neçədəndir? 1, 2, 3, 4, 5, 6, 7. Deməli 0-dan böyük olduğu halda işlədi. Doğrudur. Bəli. Sonra neynədim? J-ni bir vahid azaldı gəldim. Deməli neynədim? 7 dəfə yazdım bura. Sonra ikinci de i oldu 1. Düzdür. Bu dəfə 7-dən gəldi ama 1-ə qədər yazdı. Ne oldu bu? 6 dəfə yazdı. Düzdür. Bu arada bunu təkcə buradan bu formada yox. Bunu bu formada da başlada bilərəm. Birdən başlayaram. Bura bir dənə bərabərliyi qoyaram. Burada n-dən başlayaram. Bura bir dənə bərabərliyi qoyaram. Nə olar? Yenə də eyni qayda ilə işləməlidir məntiq daxilində. 7. İşlədi mi? İşlədi. Aydındır? Deməli sıfır olanda bərabər qoymuruq. Bəli. Bir Bir olan olanda qoyuruq. təbii ki, təbii ki. Aydındır? Deməli, məsələ nədir? Biz gəldik. Oy. Niyə sıfır Gəldik. olanda elə qoymuruq ki? Çünki ehtiyacımız vardı ona görə. Biri yazması lazımdı. Birin özündə yazması lazım. Ama sıfırdan başlayanda həmişə birdən artıq çıxır axı. Ha. Başa düşdünüz? O array-lərdə Bəli. dediyim gibi. Yadınızdadır. Bəli. Aha. İndi neylədik biz? Tərsinə düzdük. Deməli bu alqoritmi anladınız mı? Hı Yuxarıdakini hı. neyin? Fikir verirsiniz. Bura eyni qalıb. Fikir verirsiniz. Dəyişən bir dənə buradır. Fikir verirsiniz. Bir dənə burada. J Hep o başladı. dövürdü bir tane Bəli. dəyişən. İkinci dövr. O J n-dən başlayır. Çünki nəyə görə? Bayaq birdən başlayıb aşağı sayması lazım idi. İndi isə neyini? N-dən başlayıb aşağı sayır. Aydındır. Başa İndi düşdü. mən bir dənə özüm üçünlə müqayisə edeyim. Sizdə elədiyiniz səhv bu dövrün içiydi. Yəni burada da iki dənə səhv eləmişdiniz. Birinci məsələ buydu, ikinci məsələ bu. Aydındır? Əslində Yəni mən bilirsiniz nəyə yazmamışam? Hər niyə? şey düzdür. Bir dənə ora nam yazmamışam. Vəssalam. Baxıram ki, düzdür. Namara yazmayıbsınız. J bərabər də namı yazmamışam. O da başlayır elə birdən başladıbsınız da. Siz J bərabər namı yazmayıbsınız. Bir de bunu yazmayıbsınız. Aa, eyni diye bir dənə namı yazmamışam. Yəni mən bayaqdan onu deyirəm də, yəni diqqətsizlik eləyirsiniz siz yazanda. Ya, alqoritm Ay. 70-80% yazırsınız. Amma diqqətsizlik eləyirsiniz siz yazanda. Va problem oldu. Mən elə bəs zaten bunu anlamasaz deyirəm ki, alınmır və siz də şey yekunlaşdıraq. İzah edə bildim mi? 70-80% yazırsınız, gəlirsiniz o primitiv bir yerdə qalırsınız. Aydındır mı? Bəli. İndi sizdən istəyim nədir? İstəyim nədir sizdən? Bu alqoritmdə sual yoxdur ki. Hey. İndi sizdən istəyim budur ki, bu alqoritmi bu formada yazdığı, mən indi Aha. yazanda tutaq ki 7, 7 dənə ulduzu bax belə çıxartsın. 7 dənə ulduzu belə çıxartsın. Okey. Və sonra gəlsin, baxın, bu formada buradan təzədən qayıtsın yuxarı. Dəqiqə. Bir Ha, bildim. dakika. Sonra oy. Sonra bir, iki, üç, dört. Ve bu ta qayıtsın yukarıya kadar. Sonra keçsin bir den aşağı. Bir, iki, üç, dört, beş. Sonra dakika. Ve bu formada. Aydındır. Hı, bildim. Bu formada qayıtsın. Deməli, baxın, beləncilik belə bir şey düzəltsin. Okey? Bəli. Sual var nəsə? Xeyr. Tamam, saxlayıram rekordu.
Bu arada bu intervyularda verilən məşhur suallardan da əsasən də juniorlara verilir. Yəni siz də başlanğıc səviyyə olaraq juniordan başlayacaqsınız da. Ona görə bu alqoritmi Bəli. yaxşı bilməyiniz lazım. Keçdiyimiz son bir ay dərs keçdiyə biz alqoritmlər. O dərsləri Bəli. siz ezbər bilməlisiniz. Yəni intervyudan uğurlu keçmək istəyirsinizsə. Oldu mu? Bu arada Bəli. hansı sahəyə gedirsinizsə gedin, o alqoritmlərdən sizdən mütləq soruşacaqlar. Stop eləyirəm. İndi alqoritmi. Necə? İndi alqoritmi izah edeyim. Alqoritmi, deməli birinci çoxdan aza düzürük. Aha. Deməli bu dövrümüzdə bu ulduzları yazırıq. Burada da çoxdan aza bu dövründən də Hı. düzürük. Bəli. Sonra tezdən azdan çoxa düzürük. Aha. Burada azdan çoxa, burada da yox, burada azdan çox ulduzlar yazırıq. Burada da yəni o çoxalıb və azalmaya, azalıb və çoxalmaya doğru gedir. Aha. Burada da 2 ona görə yazdıq ki, J burada 1 var da, 2-dən başladım. Bəli, tamamilə doğrudur. Əsas məsələ odur. Bayaqçı iki alqoritmin birləşməsidir. Bir dənə kiçik bir fərq var ki, nədir? İki var burada. Okey. Növbəti alqoritmi ekranı paylaşıram. Bu dəfə istəyirəm ki, bayaqdan o düzdüyünüz element var. Bura düzmüş sizə bayaqdan. Görürsünüz? Bəli. Tamam bu. Bu dəfə belə olsun. Deməli, bunu alıram komentə. Onu çevirək. Baxın belə. Belə olsun bu dəfə istəyirəm. Deməli, 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5. Baxın belə. Deməli, buradan belə, elə bir ekranın digər tərəfindən düzülsün də, bildiniz necə? Bəli, bildim. Tam bu formada. Bu burada deyəsən çox oldu, ha? Ha, belə. Tamam. Okey. Belə. İndi istəyirəm ekranın solundan. Bu da əvvəl soldan sağa idi, düzdür? İndi istəyirəm ki, sağdan sola düzülsün. Okey. Aydındır məsələ. Videonu saxlayıram. Başlayın. Səhvimiz nədir? Eyni ulduzu düzmək ama soldan sağa. Düzdür. Belə deyirsiniz. Tamam. Bunun için belə eləyirəm. Bu formada kalsın. Keçirəm bu birisi tərəfə. Buranı blok eləyirəm. İlk olarak buranı blok elədim. Buranı da blok eləyirəm. Səliqəyə sağlayarak kodlarımızı keçdik kodlamaya. Deməli, ne edirəm? İlk olaraq yenə nəyə ihtiyacım var? Bir for-a ihtiyacım var. Let int i bərabərdir 0. I kiçikdir, bərabərdir. Əslində, birdən başladı. Birdən. I kiçikdir, bərabərdir. Nədən? N-dən. I plus plus. Bu birinci dövrümüz. Sonra ikinci bir dövrümüz var. Yenə də int eynisini kopyalayıram. Bu dəfə bunu J. J ilə əvəz edirəm. Bəli. J. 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 Və içəriyə bir dənə for yazıram. E, sound. Sound print. Və dırnaqlı ulduz yazıram. Okey. Sonra eyni şeyi bir alt sətrə keçməsi üçün sort yazıram, print line yazıram, səliqəyə salıram. Bu mənə bir dənə kvadrat çıxardacaq. Düzdür? Deyir 7 kvadrat çıxardacaq. Düzdür mü? Sonra bu da belə bir şey var. Baxın bir dənə bura. Buydu da düzdür. Hansıydı?
Bir dəqiqə, mən bunu bir dənə geri qaytarım. Səliqə salmamışdan qabaq çağır. Tamam, bura. Bir dənə baxın. Buranı seçirəm. Fikir verin. Başlanğıcda 6 dənə boşluq, 1 dənə ulduz. Sonra 5 dənə boşluq, 2 dənə ulduz. Deməli burada nə var? Məsələ nədir burada? Deməli biz boşluqları hər dəfə başlanğıcda boşluq boşluq yazacağıq. Bir dənə ulduz yazacağıq sonra. Düzdür? Onda mən burada neyləyirəm? Burada gəlirəm. Gəlirəm burada. Bunu 7-dən başladıram. Deyirəm ki, bu da böyükdür. Nədən? İ-dən. Böyük olanda deyirəm. Və J-ni də azaldıram. J-ni də azaldıram. Onu bərabərdən en eləyə bilmərik. 7 dediyim şey əslində N-dir. Elə N olmalıdır. Tamam. Gəldim. 7 yazdım. Tərsinə düzdür, düzdür. Aha. İndi məsələ nədir? Burada tak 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 yazdım. J plus plus Yox. olmalıdır. Burada bir dəqiqə tələsmin yani. Tələsmin belə eləmirik. Elə bunu bu formada, bunu da bu formada yazırıq. Bu problem deyil. Bu kvadrat yaranır. Sadəcə olaraq burada bir dənə 7 yazaq. Tamam. İndi belə eləyirik. Keçirik bura. Bura bir dənə şərt qoyuruq. If. Bir dənə yuxarıda i təyin eləyir işte. Deməli yazırıq. Əgər j böyüdürsə nədən? N minus i'den bunu yaz. Else halda Saud boşluk yaz. Tırnaq için böyle bir şey yaz. Kontrol S. Baxaq bir dənə. Yo, məncə boşluq qoymalısınız. O Tələsməyin. xətt qoysanız xətt Xəttə özüm yazılır. qoyuram. Tələsməyin. Xəttə özüm qoyuram. Baxın. Düzdür mü bu? Görürsünüz. Aha. Neyinə xətti qoydum ki görə bilək de biz. Neyinədir? 5-6 dənə xətt qoydu, 1 dənə ulduz. Sonra 5 dənə xətt qoydu, 2 dənə ulduz. Və gəldi axıra qədər. Neyinə deyim? Dedim ki, indi görək bu nə oldu. Bunu bir dənə boşluğu, bunu boşluğu eləsə, bu işləyəcək. 7 tak işlədi. Görürsünüz. Aydındır mı? Bəli. Necə oldu işlədi? İndi sual. Necə oldu işlədi? İndi bunun üçün də belə bir yol izləmiş. Deməli burada etməli olduğum etdiyimiz iş belə oldu da. Gəldim dedim ki bir dənə J təyin elə. J-nin qiyməti daha doğrusu i təyin elə. İ həmişə kimi sayır. J də həmişə kimi sayır. Yəni ikisi də eyni dövrdür. Fikir verirsiniz. İkisi Ben. də eyni dövrdür. Sadəcə dedim ki bəzi situasiyalardan sonra ulduzu say. Ulduzu yaz. Deməli nədir? N minus i nəyi verir sənə? N minus i j həmişə 1-dən 7-yə qədər sayır. Amma n minus i 7 minus 1 neçə eləyir? 6 düzdür mü? Ben. Bilmiyorum ki 6-dan böyük olanda j 6-dan böyük olanda ulduz qoy. Mesela J de birdirse, bir altıdan Boşluq büyük qoy. değil. Yox, 1-dirsə boşluq qoyur, düzdür? 2-dirsə boşluq Ben. qoyur, 3-dirsə boşluq, 6-dirsə boşluq qoyur. Artıq j 7 olanda ulduz qoyur, düzdür? Ben. Doğrudur. Sonra ikinci dövrə keçir. İ-nin qiyməti olur 2. Düzdür. Gəlir deyir ki, bu dəfə ikinci dəfə ikinci kuruğa keçəndə deyir ki, J 5-dən böyük olanda. Bəs 5-i hardan tapır? İ-2-dir yaxı. Düzdür. N-də 7-dir. Düzdür. Doğrudur. 7 minus 2 nə verir? 5. 5. Deməli 5-dən böyük olanda. Deməli 5-dən böyük olanda bura neçədən düşür? 6 və 7. 2 dənə düşürdü. Onda düzdür. Ulduz. Bəli. Qalanı boşluq düşür. Doğrudur. Aha. Sonra i-nin qiyməti olur 3. Düzdür. Bəli. N-in də qiyməti 7-dir. 3-dən 7-dən 3 çıxanda neçə qalır? 4. 4. Bu dəfə də deyir ki, J 4-dən böyük olanda. J 4-dən böyük olanda nə olur? 3 dənə bura ulduz düşür. Düzdür? 5, Bəli. 6, 7. Düzdür mü? 3 dənə də. 4-dən böyük hansılardır? 5, 6, 7. Düzdür? 3 dənə Aha. ulduz düşür.
Və bu formada axıra qədər davam eləyir, boşluqları qoyur, boşluqların sağ tərəfində ulduz qoyur və işləyir. Alqoritm bu formada işləyir. Aydın oldu? Bəli. Sual var mı? Yoxdur. Tamam. İndi sual yoxdursa bir dənə də alqoritm verirəm, amma yazılışın belə deyim, evə verəcəm bunu. Deməli evdə nə işləyirsiniz? Gəlin ev tapşırığınızı verim. Evdə Aha. yazdığımız alqoritmləri mütləq başdan başlayırsınız bir də işləməyə. Oldu mu? Bu alqoritm. Bu alqoritmin birinci hansıdır? Soldan sağa düzmək. Sonra yuxarıdan aşağıya düzmək. Bunun tərsini düzmək. Bildiniz necə? Belə düzülüb bir də tərsinə. Eynisini yazmışdıq. Təkrar yazırsınız amma. Oldu mu? Bəli. Sonra bunu belə C hərfi kimi düzürsüz. Yəni ulduzlar deməli azala-azala gəlir, sonra arta-arta gedir. Okey. Sonra eyni proqramı tərsdən düzürsüz. Burada buradakı kimi. Burada necə düzmüşük? Bəli. Bunu bu dəfə də elə bir. Yuxarıdan aşağıya düzəsiz amma tərsinə. Belə deyim də bunun tərsinə. Oldu mu? Bəli. Okey. Sonra nə edirik? Növbəti etapda bunu hazırlayırsınız. Bu alqoritmi. Videoya baxandan sonra eləyim, Oldu. yoxsa videoya baxmadan Birinci deyirsiniz? videoya bakırsınız. Okey. Aha, tamam. Sonra 6 dənə burada tapşırıq var. 6 dənə burada. 2 dənə burada tapşırıq var. Deməli bunu bir dəfə belə düzürsüz. Okey. Bir dəfə bunu tərsinə düzürsüz. 3 dənə daha doğrusu. Birində üzbəüz düzürsüz. Başa düşdünüz mü? Elə bir mənim Aha, ya. bəli. Deməli birinci bu formada düzürsüz. Bildim. Sonra deməli düzürsüz bu formada. Deməli bu formada. Okey. Sonra düzürsüz deməli bu formada. Belə deyim də belə. Okey. Sonra düzürsüz bunun tərsinə deməli Birincini deyirsiniz. bəli birincini. Bu Aha. formada. Gördünüz bunları? Sonra bu formada düzməyimiz lazımdır. Deməli düz xətt belə. Okey. Sonra bunun bir də tərsini düzməyimiz lazımdır. Bildiniz necə? Bayaq düz ya onun tərsi. Bu birincinin. Okey. 1, 2, 3, 4, 5, 6, 6 dənə. Sonra bu ulduz var ya aşağıdaki ulduz. Onu bu formada Bəli. düzürsünüz. Sonra onu bir de bu formada düzürsünüz. Okey. Tersine. Bəli. Sonra bu formada düzməyimiz lazımdır. Deməli belə və belə bu aşağıdakı romb. Sonra bunu bu formada bir de düzməyimiz lazımdır. Baxın. Belə bunu yox. Bunu bir dənə kontrol Z eləyək. Geri. Deməli baxın belə. Belə. Aydındır? Bildiniz necə? Bir Bəli. tapşırıq. Dəyişək bunu. Bir tapşırıq. Okey. İki tapşırıq. Okey. Üç tapşırıq. Okey. Dört tapşırıq. Beş tapşırıq. Altı tapşırıq. 7 tapşırıq. Deməli biri bu. 8-ci tapşırıq. 9-cu tapşırıq. Və 10-cu tapşırıq. Aydındır? 10 dənə Bəli. tapşırığımız var. Bunları evdə həll edirsiniz, mənə gətirirsiniz. Araşdıra bilərsiniz internetdən, amma araşdırdığınızda mütləq anlayıb izah edəməlisiniz. Növbəti səfərdə bunları izah edəcəksiniz mənə. Oldu mu? Bəli. Sual var? Xeyr. Sual yoxdursa bugünlük yekunlaşdıraq. Gələn səfərdə bunları bitirsəz keçirik OEP-ə, Advanced Java-ya. Eləyə bilməsəz məcburuq bunları birlikdə eləyək. Oldu mu? Çalışın eləyəsiniz.